Nazirler Kabineti'nin bugünkü toplantısında biz ilin birinci rübünün sosyal iktisadi yekunlarını müzakere edeceğiz. Geçen ilin yekunları çok müsbət idi ve geçen il Azerbaycan iktisadiyatı uğurla inkişaf edirdi. Ülke karşısında duran bütün esas vəzifeler icra edilmiştir. İqtisadiyyatımızın şahiləndirilməsi istiqamətində aparılan işler de yüksek səviyyədə idi. Yani keçən ilin yekunları bu ilin inkişafına da möhkəm zəmin yaratmıştır. Azərbaycanda iqtisadi islahatlar uğurla aparılır, devam etdirilir. İslahatlar artık güzel nəticələrə gətirib çıxarır və 2013-cü ildə keçən illərdən bu baxımdan fərqlənmir. Ancaq deyə bilərəm ki, keyfiyyətcə 2013-cü ildə hesab edirəm ki, biz daha da büyük nəticələri görəcəyik. Xüsusilə iqtisadiyyatın qeyri-neft sektorunun inkişafında ümid edirəm ki, 2013-cü il rekord ili olacaqdır. Bildiyiniz kimi iqtisadiyyatın şahiləndirilməsi məsələsi bizim üçün iqtisadi sahədə əsas prioritetdir. Xüsusilə enerji sektorunda görülmüş işler nəticəsində demək olar ki, bütün hədəflərin təmin edilməsi şəraitdə qeyri-neft sektorunun inkişafı təbii ki, prioritet olmalıdır. Və 2013-cü ildə iqtisadi inkişaf özünü bir daha göstərdi və xüsusilə qeyri-neft sektorundakı inkişaf məni çox sevindirir. Ümumi daxili məhsul bu ilin birinci rübündə 3,1% artmışdır. Hesab edirəm ki, bu çox yaxşı göstəricidir. Bu artımı biz qeyri-neft sektorunun hesabına əldə etmişik və qeyri-neft sektorunun inkişafı bu ilin birinci rübündə 11,4% olmuşdur. Yəni bu hesab edirəm ki, bugünkü Azərbaycan iqtisadiyyatını təhlil etmək üçün əsas göstərici olmalıdır. Çünki əvvəlki dövrlərdə də bəzi hallarda bugün də Azərbaycanın iqtisadi inkişafını təhlil edənlər bu inkişafı neft-qaz amili ilə bağlayırlar. Şübhə yox ki, ilk illərdə müstəqilliyimizin ən ağır dövründə 90-cı illərin ortalarında başlamış neft strategiyamız ölkə iqtisadiyyatına böyük təkan vermişdir. Və bugün neft-qaz sektoru ölkə iqtisadiyyatında önəmli bir yer tutur. Ancaq bizim əsas uğurlarımız müdrik iqtisadi islahatlar nəticəsində təmin edilmişdir. Və bu il qeyri-neft sektorunun 11,4% artması özlüyündə bir göstəricidir. Onu göstərir ki, neft-qaz amilindən ölkə iqtisadiyyatı və ümumiyyətcə ölkəmiz öz asıllığını azaldır və beləliklə dayanıqlı inkişaf artıq reallıqdır. Makroiqtisadi göstəricilər də çox müsbətdir. İnflyasiya cəmi 1,2% təşkil edir. Keçən il inflyasiya 1,1% idi və keçən ilin yekunlarını müzakirə edərkən mən qeyd eləmişdim ki, bu ildə inflyasiya bir rəqəmli olmalıdır. Ancaq görürük ki, nəticələr daha da yaxşıdır. 1,2% inflyasiya əlbəttə ki, makroiqtisadi sabitlik üçün çox önəmli olan bir məsələdir. Eyni zamanda daima qeyd etdiyim kimi, bizim bütün məqsədlərimizin mərkəzində İnsan amili dayanır və inflyasiyanın aşağı səviyyədə saxlaması əlbəttə ki, insanların rifah halının yaxşılaşmasına xidmət göstərir. Əhalinin pul gəlirləri isə təxminən 6% artmışdır. Burada da biz real artımı görürük. Kənd təsərrüfatında 4%-dən çox artım olmuşdur və bu da çox gözəl göstəricidir. Valyuta ehtiyatlarımız da artmaqdadır. Baxmayaraq ki, 2013-cü ildə böyük infrastruktura layihələrinin həyata keçirilməsi böyük maliyyə vəsaiti tələb edir. Eyni zamanda
Sovyet dövründən qalmış əmanətlərin qaytarılması prosesi gedir. Maaşlar və pensiyaların deməli miqdarı artırılacaqdır və daima artırılır. Buna baxmayaraq biz öz valyuta ehtiyatlarımızı yenə də artıra bilirik. Xərclər də kifayət qədər çoxdur. Xərclər əlbəttə ki, ölkə iqtisadiyyatının şahiləndirilməsinə xidmət göstərir. Ancaq hədəf də qoyulmuşdur. Əvvəlki dövrlərdə ki, biz ildən ilə öz valyuta ehtiyatlarımızı artırmalıyıq və bunu edirik. Və bu göstəriciyə görə, xüsusilə adam başına düşən valyuta ehtiyatlarının həcminə görə hesab edirəm ki, Azərbaycan dünya miqyasında ön sıralardadır. Bu ilin birinci rübündə regionların sosial-iqtisadi inkişafı ikinci dövlət proqramı uğurla icra edilir. Bu il proqram başa çatacaqdır və əminəm ki, proqram artıqlaması ilə icra ediləcəkdir. Çünki son illər ərzində proqrama əlavələr edilmişdir, yeni proqramlar qəbul edilmişdir və bu proqramın icrası nəticəsində ölkəmizdə 1 milyon 100 mindən artıq iş yerləri açılmışdır ki, onların 30 mini bu ilin birinci rübündə yaradılmışdır. Və əlbəttə bu göstərici də qeyri-neft sektorunda əldə edilən uğurlarla bilavasitə bağlıdır. Çünki əsas iş yerlərini yaradan sahə qeyri-neft sənayesidir və kənd təsərrüfatıdır. Regionlarda quruculuq işləri aparılır, sosial infrastruktur yaradılır. Bu istiqamətdə hesab edirəm ki, 2013-cü ildə əsas məsələlər öz həllini tapacaq. Sosial infrastrukturunun modernləşdirilməsi və yenidən yaradılması ilə bağlı müvafiq göstərişlər verilmişdir. Dövlət büdcəsində bu məqsədlər üçün kifayət qədər böyük məbləğlər nəzərdə tutulur və vaxt aşırı Prezidentin ehtiyat fondundan bu məqsədlərə əlavə vəsait ayrılır. Deyə bilərəm ki, iki regional inkişaf proqramı Azərbaycan iqtisadiyyatına çox böyük töhfə vermişdir. Və əgər 2004-cü ildə birinci proqram qəbul olunmasaydı, indi hal-hazırda şahələndirilmiş iqtisadiyyatdan söhbət belə gedə bilməzdir. Onu da qeyd etməliyəm ki, iqtisadi islahatlar eyni zamanda mötəbər beynəlxalq qurumlar tərəfindən də qeyd edilir. Və Azərbaycan o ölkələrdəndir ki, daxili imkanlara söykənir və öz iqtisadi və siyasi inkişafını özü təmin edir və iqtisadi sahədə bizim seçdiyimiz kurs beynəlxalq qurumlar tərəfindən də qiymətləndirilir. Buna görə, baxmayaraq ki, bugün hələ də bəzi ölkələrdə böhran öz acı nəticələrini göstərməkdədir. Azərbaycanda nə böhranın ən qızğın çağında, nə də bugün maliyyə və iqtisadi böhranın heç bir əlaməti yoxdur. Bunun başlıca səbəbi Azərbaycanın müstəqil siyasətidir, müstəqil iqtisadi siyasətdir, bizim maliyyə vəziyyətimizdir və artıq həyat göstərir ki, bu yeganə düzgün bir yoldur. Və islahatların davam etdirilməsi əlbəttə ki, bizim inkişafımızı daha da gücləndirəcəkdir. Ancaq, yenə də deyirəm, çox əlamətdar bir haldır ki, beynəlxalq qurumlarda bunu qeyd edir. Xüsusilə əsas reyting agentlikləri Azərbaycanın kredit reytingini artırmışlar. Standard & Poor's, Fitch və Moody's. Bunlardan yuxarı reyting agentlikləri yoxdur. Avropanın bəzi ölkələrinin kredit reytinglərini aşağı saldığı bir dövrdə Azərbaycanın reytingi qalxır. Davos Ümumdünya İqtisadi Forumu 4 il ardıcıllıqla Azərbaycan iqtisadiyyatını MDB məkanında ən rəqabət qabiliyyətli iqtisadiyyat kimi qeyd edir və bugün dünya miqyasında rəqabət qabiliyyətliyinə görə Azərbaycan iqtisadiyyatı 46-cı yerdədir. Deyə bilərəm ki, Davos
İktisadi Forumu dünya miqyasında bir nömrəli beynəlxalq forumdur. Bu forumun əlbəttə həm siyasi istiqaməti vardır, iqtisadi istiqaməti vardır. Azərbaycan bu forumun fəal iştirakçısıdır və bu il ilk dəfə olaraq Ümumdünya İqtisadi Forumu Bakıda keçirilmişdir, böyük uğurla keçirilmişdir və forumda səslənən fikirlər, o cümlədən Azərbaycan iqtisadiyyatı ilə, ümumiyyətcə ölkəmizin inkişafı ilə bağlı səslənən fikirlər çox müsbət idi. Və bu fikirlər və bu qiymət, deyə bilərəm ki, ən yüksək qiymətdir. Çünki biri var, hansısa qondarma qeyri-hökumət təşkilatı yalançı bir reyting düzəldir və istənilən halda siyasi sifarişlər əsasında ölkələrin elə bil ki, sıralamasını müəyyən edir. Biri də var ki, mötəbər beynəlxalq qurumlar, Dünya Bankı, Ümumdünya İqtisadi Forumu, Valyuta Fondu, digər mötəbər beynəlxalq qurumlar Azərbaycanda gedən prosesləri təqdir edir, yüksək qiymətləndirir. Yəni, iqtisadi islahatlar bundan sonra da davam etdiriləcək. Azərbaycan iqtisadiyyatı tam şəkildə bazar iqtisadiyyatı prinsiplər üzərində qurulubdur. Hal-hazırda 83% ümumi daxili məhsul bazar iqtisadiyyatında, özəl sektorda formalaşır. Dövlət inhisarında olan dövlət şirkətləri də tədricən beynəlxalq mühasibat və beynəlxalq idarəçilik prinsiplərə keçirlər. Bu proses də gedir, daha da sürətlə gedməlidir. Dövlət şirkətləri, yəni strateji ölkəmiz üçün əhəmiyyət daşıyan sahələrdə fəaliyyət göstərən dövlət şirkətləri də korporativ usul idarə ilə idarə edilməlidir. Və bir də demək istəyirəm ki, bu istiqamətdə son illər ərzində böyük nailiyyətlər müşahidə olunub. Sosial məsələlərin həllinə gəldikdə, qeyd etdiyim kimi, bu məsələlər də həmişə olduğu kimi bizim üçün prioritetdir və əgər belə olmasaydı, son 10 il ərzində yoxsulluq 50%-dən 6%-a düşməzdi. Bu da neft-qazla zəngin olan ölkələr üçün, deyə bilərəm ki, çox əlamətdar bir göstəricidir. Çünki neftlə, qazla zəngin olan ölkələrdə bir çox hallarda təbəqələşmə prosesi gedir. Varlılar daha da varlanır, kasıblar daha da kasıblaşır. Və bizim, deyə bilərəm ki, sosial və iqtisadi siyasətimizin uğurla aparılması bu fəsadların da qarşısını alıbdır. Sosial məsələlərinin həllinə gəldikdə, sosial infrastruktur layihələrini mən qeyd etmək istəyirəm. Xəstəxanalar, məktəblər, mədəniyyət ocaqları, idman qurğuları tikilir. Sosial infrastrukturunun yaradılması, yeniləşməsi prosesi bu il və gələn illərdə də davam edəcəkdir. Ünvanlı sosial yardımını alan vətəndaşlar da dövlət tərəfindən qayğı ilə əhatə olunur. 123 min ailə dövlətdən bu yardımı alır və orta hesabla hər bir ailə 117 manat müavinət alır dövlətdən. Əlbəttə ki, mən çox istərdim ki, ünvanlı sosial yardımına ehtiyacı olan ailələrin sayı kəskin şəkildə azalsın və ölkəmizin uğurlu inkişafı, yeni iş yerlərinin yaradılması, sosial proqramlar əminəm ki, yaxın zamanlarda bu kateqori insanların da yaşayış səviyyəsini əhəmiyyətli dərəcədə yaxşılaşdıracaqdır. Ancaq hələ ki, dövlət dəstəyinə ehtiyacı olan ailələr var və biz onların qayğıları ilə məşğuluq və çalışacaq bundan sonra da dövlət tərəfindən onlara verilən maddi yardımı artıraq. Bu il maaşlar və pensiyalar artırılacaqdır və hesab edirəm ki, sosial yönümlü siyasətimizin nəticələri çox müsbət olacaqdır. Sosial məsələlərinin həllində əlbəttə ki, ilk növbədə biz məcburi köçkünlərin problemlərini qeyd edirik. Daim bu məsələlərlə məşğuluq. Son bir neçə ay ərzində
bu istikamette de çok önemli hadiseler baş vermiştir. Geçen yılın sonunda Müşrikabad kesebesinde büyük bir şehircin açılışını biz kaydetmişik. Bu yakınlarda Masazır kesebesinde büyük kesebenin açılışını kaydetmişik. Bir neçə gündən sonra Mingəçevirdə böyük şəhərciyin açılışı qeyd ediləcəkdir. Bütün mənzillər yüksək keyfiyyətlə tikilmişdir. Bütün infrastruktura, məktəblər, uşaq bağçaları, tibb məntəqələri, su, qaz, işıq, bütün digər infrastruktura layihələri nəzərdə tutulur və dövlət neft fondundan bu il 300 milyon manat yalnız tikinti işlərinə ayrılmışdır. Artıq prezidentin ehtiyat fondundan müəyyən məbləğ ayrılmışdır və istisna olunmur ki, gələcəkdə də bu ilin sonuna qədər ayrılacaqdır. Biz demək olar ki, hər il köçkünlər üçün yeni bir şəhər salırıq. Keçən il və bu il 20 min köçkün yeni evlərə, mənzillərə köçürüləcəkdir. Artıq yataqxanalardan köçürülmə prosesi başlamışdır. Fin qəsəbələrində vaxtı ilə məskunlaşmış köçkünlər artıq bu il tamamilə oradan köçəcək və Fin qəsəbəsi anlayışı, çadır şəhərci anlayışı kimi bir dəfəlik aradan götürüləcəkdir. Amma bilirik ki, hələ də çətin, ağır vəziyyətdə yaşayan köçkünlər var. Məktəblərdə, uşaq bağçalarında, yataqxanalarda, hərbi hissələrin ərazilərində onların köçürülməsi də təmin ediləcəkdir. Və bu il və gələn il, ondan sonraki illərdə bu məsələ həm bizim büdcəmizdə, Dövlət Neft Fondunun büdcəsində və ümumiyyətcə Azərbaycanda diqqət mərkəzində olacaqdır. O ki, qaldı beynəlxalq məsələlərin təhlilinə, deyə bilərəm ki, Azərbaycan öz beynəlxalq mövqələrini bu ilin əvvəlində də möhkəmləndirə bilmişdir. Bizim iki tərəfli əlaqələrimiz artır, güclənir, tərəfdaş ölkələrin sayı artır. Beynəlxalq arenada Azərbaycan öz mövqeyini müdafiə etmək iqtidarındadır. Dünya miqyasında Azərbaycan çox böyük hörmətə layiq olan bir ölkədir. Çünki bizim sözümüz də, əməlimiz də birdir. Azərbaycan etibarlı tərəfdaşdır. Bizim xarici siyasətimiz daxili siyasətin məntiqi davamıdır. Xarici siyasətimiz ölkəmizin daha da güclənməsinə yönəldilmişdir və biz milli maraqlarımızı çevik və məqsədyönlü xarici siyasətlə təmin edirik və beynəlxalq təşkilatlarda fəaliyyətimiz çox təsirlidir. Azərbaycan ikinci ildir ki, BMT Təhlükəsizlik Şurasının üzvüdür və bu ən mötəbər qurumda bütün məsələlərlə bağlı öz prinsipial sözünü deyir və deyəcəkdir. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı bir neçə gün bundan əvvəl MGIMO forumunda mən bir daha Azərbaycanın rəsmi mövqeyini bildirmişəm, bir də demək istəyirəm ki, beynəlxalq birlik tərəfindən tanınan Azərbaycanın ərazi bütövlüyü danışıqlar mövzusu deyil, heç vaxt olmayıbdır, heç vaxt olmayacaqdır. İkinci qondarma erməni dövlətinin Azərbaycan torpaqlarında yaradılmasına heç vaxt biz imkan verməyəcəyik və çalışacaq ki, bütün imkanlardan istifadə edib tezliklə bu münaqişəni həll edək. Bu münaqişənin həlli beynəlxalq hüquq normalar əsasında olmalıdır. BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi qeyd şərtsiz icra edilməlidir. İşğalçı qüvvələr torpaqlarımızdan çəkilməlidir. Bununla bərabər biz bundan sonra da öz gücümüzü, siyasi, iqtisadi, hərbi gücümüzü artırmalıyıq, artırırıq və bu bizim suveren hüququmuzdur. Bir də demək istəyirəm ki, məndə heç bir şübhə yoxdur ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək. Hər gün, hər ay bizim qələbəmizi yaxınlaşdırır. Hər ay, hər il Azərbaycan daha da güclənir, Ermənistan daha da zəifləyir. Bunu artıq
bu meseleyle meşgul olan bütün maraqlı qurumlar, ölkələr də görür, bilir və tarixin gedişatı, tarixin inkişafı belədir ki, Azərbaycanla rəqabət aparmaq Ermənistan üçün mümkün olmayacaqdır. Onların əsas ümidi xarici qüvvələrədir, əsas ümidi erməni lobbisi, onun havadarlarına və bəzi başqa ölkələrin dairələrinədir. Bizim isə ümidimiz bizim öz gücümüzdür. Azərbaycan xalqıdır, haqq və ədalətdir, beynəlxalq hüquqdur və artan gücümüzdür. Və əminəm ki, Azərbaycan ədaləti bərpa edəcək və öz ərazi bütövlüyünü təmin edəcəkdir. Bununla bərabər bir də demək istəyirəm ki, biz münaqişə dövründə çox fəal işləmişik. Biz münaqişə dövründə geridə qalmış ölkədən inkişaf edən ölkəyə çevrilmişik. Biz bu dövrdə iqtisadi sahədə inqilabi islahatlar aparmışıq. Biz ölkəmizi möhkəmləndirə bilmişik. Bugün Azərbaycan və Bakı dünya mərkəzlərindən biridir. Baxın, nə qədər şəhərimizdə, ölkəmizdə beynəlxalq tədbir keçirilir. Demək olar ki, hər ay, bəzi hallarda ayda bir neçə dəfə beynəlxalq forumlar, iqtisadi forumlar, mədəniyyətlə bağlı, sivilizasiyalar dialoqu ilə bağlı forumlar. Yəni, Bakı, Azərbaycan bir də demək istəyirəm ki, dünya mərkəzlərinin birinə çevrilibdir. Bakıda siyasi məsələlər, regional əhəmiyyətli məsələlər müzakirə edilir. Bakıda keçirilən Davos forumunun əsas mövzusu Cənubi Qafqaz və Orta Asiya ölkələri arasında olan əlaqələr və bu deməli əməkdaşlığın gələcəyi ilə bağlı idi. Məhz Bakıda keçirilibdir. Yəni ki, beynəlxalq aləm də Bakını regional mərkəz kimi tanıyır. Bu reallıqdır. Ancaq bununla bərabər mən bir də demək istəyirəm ki, bizim istəyimiz də, niyyətimiz də və artıq görülən işlər də regional çərçivələrdən çoxdan çıxıbdır. Azərbaycanda həll olunan məsələlər, Azərbaycanda qəbul edilən qərarlar nəinki regionun inkişafına, qitədə gedən bəzi proseslərə də öz təsirini göstərir. Biz artıq ciddi beynəlxalq faktoruna çevrilmişik. Siyasi təşəbbüslər bizim razılığımız olmadan, bizim maraqlarımız təmin edilmədən öz həllini tapa bilmir. Enerji diplomatiyası istiqamətində biz bir çox hallarda vacib qərarların təşəbbüskarıyıq və bizim qərarımızdan asılıdır bu sahədə gedən proseslər. Bu da reallıqdır. İqtisadi əməkdaşlıq, nəqliyyat məsələlərin həlli ilə bağlı Asiyanı Avropa ilə birləşdirən dəhlizlərin fəaliyyət göstərməsi ilə bağlı bizim sözümüz həll edicidir və bu söz təşəbbüslərin irəli sürülməsidir və bu təşəbbüslərin həyata keçirilməsidir. Yəni, budur bugünkü Azərbaycan. Ancaq bizim siyasətimiz bir də demək istəyirəm ki, xoş niyyətlidir. Biz bütün ölkələrlə qarşılıqlı hörmət və bir-birinin işinə qarışmama prinsiplər üzərində münasibətləri qururuq. Bu, dünya miqyasında, beynəlxalq aləmdə qəbul edilən prinsipdir. Biz özümüz bilirik, ölkəmizi biz necə idarə etməliyik. Bizə kənardan məsləhətlər lazım deyil. Biz güclü ölkəyik, xalqla iqtidar arasında birlik var, vəhdət var. Bizim iqtisadi göstəricilərimiz dünya miqyasında ən gözəl göstəricilərdir. Bizim iqtisadi inkişafımız dünya miqyasında ən sürətlidir. Təkcə son 10 ilin yekunlarına baxmaq kifayətdir. Azərbaycanda yaşanan inkişaf dünyada çox nadir hallarda müşahidə edilir. Həm siyasi sahədə, iqtisadi sahədə, energetika, mədəniyyət, ölkəmizin dünya mərkəzlərinin birinə çevrilməsi,
beynəlxalq reyting agentliklərinin qiymətləri, BMT Təhlükəsizlik Şurasına üzv seçilməyimiz. Ona görə bir də demək istəyirəm ki, xarici siyasətlə bağlı biz bundan sonra da bütün ölkələrlə bərabər hüquqlu münasibətlərin inkişafına maraqlıyıq. Xarici siyasətlə bağlı bizim prinsipial mövqeyimiz bütün istiqamətlər üzrə öz müsbət nəticələrini verir. Biz müstəqilliyimizi qoruyuruq və qoruyacağıq. Əsrlər boyu Azərbaycan başqa ölkələrin, imperiyaların tərkibində yaşamışdır. Əsrlər boyu biz müstəqillikdən məhrum idik. Azərbaycanda gedən proseslər başqa mərkəzlərdən idarə edilirdi. 21 ildir ki, biz müstəqil dövlət kimi yaşayırıq. Bundan böyük xoşbəxtlik ola bilməz, bundan böyük dəyər ola bilməz. Və biz sözün əsl mənasında müstəqil dövlətik, müstəqilliyi qoruyacağıq və möhkəmləndirəcəyik. Bunu etmək üçün bizim güclü iqtisadiyyatımız olmalıdır. Və iqtisadi sahədə aparılan islahatlar, eyni zamanda sosial məsələlərin həlli bizi gücləndirir. İmkan verir ki, biz dünya miqyasında sözümüzü deyək. Ona görə biz iqtisadi məsələlərin həlli ilə bağlı həm proqramlar qəbul eləmişik, həm mütəmadi qaydada ölkədə gedən quruculuq işlərinə də biz qiymət veririk.